Psixoloji konsultasiyalar zamanı mənim daha çox sizlərdə hiss etdiyim bir nüans var. Bəzi kiçik fobiyalar uşaqlıqdan bizi narahat eləyir və qara-qara bizimlə bəzən dostluq eləyir, bəzən düşmənlik eləyir, bəzən isə özümüzün xəbərimiz olmadan kölgəmiz olaraq bizi izləyir. Əgər sizlər də fobiyalarınızdan azad olmaq istəyirsiniz və düşüncələrinizdə sizi narahat eləyən niyyətləriniz, düşüncələriniz, fobiyalarınız, uşaqlıq travmalarınız əgər sizi gərginləşdirir, həyatınızdakı düşüncələrinizə maneədirsə, buyurun müraciət edin. Mən psixoloq, numeroloq, yaşam koçu Aynurə sizinlə həm söhbət olaraq sizi sizə təqdim eləyəcəm. Düşüncələrinizdə olan gərginliyi və sizi narahat edən bütün situasiyaları təqdim edərək sizin özünüzü özünüzə sevdirə bilərəm. Buyurun müraciət.